Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanalı izləyicilərim. 42 min manatla satışa çıxarılmış yaşayışlı bir evimizlə tanış edəcəm sizə. Qeyd edim ki, hal-hazırda evimizin qonaq otağındayım. Evimiz sənədi kupça, kommunalları, qaz, su, işıq, mərkəzi, kanalizasiya. Videonun irəliyən dəqiqələrində evimizin həyatyanı sahəsini də göstərəcəm. Dediyim kimi, hal-hazırda evimizin, baxın, qonaq otağındayım. Döşəməsi taxtadan istifadə olunubdur. Mən həyat evimizin pəncərəsi, qonaq otağının pəncərəsi birbaşa evimizin həyətyanının sahəsinə açılır. Onu da qeyd edim ki, istidilmək üçün kombi xəttləri çəkilibdir. Sadəcə kombi və radiatorların quraşdırılmağı qalıbdır. Gördüyünüz kimi belə bir qonaq otağımız. Keçək mətbəx hissəsi ilə sizi tanış edim. Baxın, gördüyünüz kimi mətbəx mebelimiz. Qeyd edim ki, evimiz tam əşyalarla satılır. Bir tək qonaq otağındakı televizor çıxacaq. Mətbəximizin də pəncərəsi evimizin öz həyətyanı sahəsinə açılır, gördüyünüz kimi. Yataq otağımızla tanış edim sizi, baxın. Belə bir yataq otağımız var. Evimiz qoşa daşla dikilib. Kommunallar da hər birisi qaydasında internet xəttinə kimi çəkilibdir. Sanitar qovşaq, gördüyünüz kimi, bütün aksesuarları quraşdırılıb və evimizin həyətyanı sahəsi. Evimiz avtobus dayanacağından maksimum 100-150 metr aralıqda yerləşir. Evimizə gələn yol birbaşa asfalt yoldur. Həqiqətən ideal bir ərazidə yerləşir, hündür ərazidir, nəmişlikdən söhbət gedə bilməz. Belə bir xudmani həyətyanı sahəsi var, baxın, pəncərələrin də dəmir barmaqlıqları da vurulubdur. Ətraflı məlumat üçün 075-330-90 nömrəmlə əlaqə saxlaya bilərsiniz. Qeyd edim ki, evimiz Abşeron rayonu Masazır qəsəbəsində yerləşir. Həqiqətən bu qiymətə belə ev satışda çox az hallarda olur.